Bəzi yerlərdə təsadüf olunur aşə ətə. Müftə görcək tuturam kəndimi bozbaşə ətə. Görürəm ta əti qəssab dükanında asılıb, az qala it kimi nəfsim hürə dırmaşə ətə. O qədər xoşlanıram tüstüsü çıxacaq kababın, az pişik tək cumuram şovq ilə bir başə ətə. Nuş olur canıma ət. Xasə o həngamədə ki, mən yiyəm xırda uşaqlar baxa ağlaşa ətə. Satiradır ya bu ya. Deyir, xərc edir bir para əşxas, yəni şəxslər. Xərc edir bir para əşxas pulun bayramda. Zəfəranə, yağa razyanı, ya xaşxaşə ətə. Hər dəfə ətə görünüz otuzdurur sözü. Fil-həqiqət yeməli şeydir, əgər pulsuz ola, yaramır pul verilə hər oraya, yaşə ətə. Pul ancaq yaraşır, çinliyəsən sanduğa. Nə ki xərc eləyəsən millətə, dindaşə, ətə. Öylə zəhləm gedir, Allah da bilir millətdən. Oluram süst, adı gəlcək, dönürəm laşə, ətə, leşə də yəni. Gör o çətin qafiyə ilə necə gətirir, o otuzdurur. Həmin o çətin bir rədif deyə ət. Və hər hardan danışırsan, gərək orada gəlib mənanı otuzdurasan.